Merhabalar, ben bugün size 12 Mart tarixli sınavın buraxılış imtahanının izahını vereceğim. Başlayalım birinci suala. Hipotenuz uzun yerli düz bucaqlı bir her hansı bir üçbucaq çəkək. Bu düz bucaqlı üçbucaq. Bunun hipotenuzu 25'dir. Katetlerinden biri 15, diğer kateti tapın deyirsə katetlerin kvadratları cəmi hipotenuzun kvadratına bərabərdir. Yəni ayrılıqda belə bir düstur var ki, A, B, C olsa, A kvadrat plus B kvadrat bərabər C kvadrat olar. Buradan da X kvadrat plus 225 bərabərdir 625. Yəni 25'in kvadratına. 25'in kvadratı. X da X kvadrat bərabərdir 400, X da bərabərdir 20'ye. Cavab olar B variantı. 62. sual. Aha, indi burada 3'ün üstünde verilibdir. 3'ün üstünde x minus 3 bərabərdir 1. 1 o deməkdir, yəni 3'ün üstü 0 deməkdir. X minus 3 bərabərdir 0, x də bərabərdir 3'ə. Cavab olar A variant. Silsilədir. A3 silsiləsində. Deməli, burada A3 nəyə bərabərdir? 56'dır. D verilib, A1'i tapın. Deməli, A3 silsilədə belə bir düstur var ki, A1 plus 2D yazmaq olar. Buradan da 56 bərabərdir A1 plus 2 vurulsun 9, yəni D'ni 19 verilib. Buradan da A1'i tapsaq, 56 minus 18. Bunda çıxanda 8, 38 olar B variantı. 64-cü suala baxaq. Burada deməli radiusu verilib ki 5'dir. Çevrənin diametrini tapın. Ümumiyyətlə çevrənin diametri 2 r-ə bərabər. Yəni bura r r-dirsə d bərabərdir 2 r olur. 2-yi 5-ə vurarıq. Cavab 10 olar. 10. A variantı. 65-ci sual. 65-ci sualda deməli burada ACB verilibdir 30. Yəni bu bucaq verilib 30 dərəcədir. Bura burdan yazaq 30. Və burada biraz şəkil yaxınlaşdıra. Bu bucaq 30 dərəcədir. Deməli AC verilib 16'dır. BD verilib 6'dır. AD'ni tapın. Bura X'dir. 30 dərəcə bucaq qarşısında duran katet hipotenuzun yarısına bərabər. Yəni AB bərabərdir 16 böl 2'yə. Yəni bu xassədir. 8'ə bərabər. Onda bura 8'dirsə bu üç bucağa baxsaq əgər Pifaqor yaza bilərik. X bərabər kök altı 8'in kvadratı plus 6'nın kvadratı kök altında 100 eləyər. Ondan da cavab 10 çıxar. D variantı. 66-cı sual. Burada əvvəlcə ortaq məxrəc taparıq. Yəni bunların hasili olar. Deməli, hasil olar ki 2 plus i, yəni məxrəclərin hasili olar elə ortaq məxrəc. Bunu birinciyə bölsə 2 minus i qalar. 2 minus i-ni də kvadrata yüksəldərik. Deməli, yəni bunun kvadratı eləyər ki, bu da müxtəsər vurma düsturu kimi atsaq 4 minus 4 i plus i kvadratı plus 2 plus i'nin kvadratı eləyir. Yəni bu mürtəzəl kvadratı eləsə 4 plus 4 i plus yenə i kvadratı. İndi məxrəc bizə nəyi verər? 4 minus i kvadrat. I kvadrat mənfi 1'dir. 4'ün üstə 1 gələrik. 5 eləyir məxrəc. Sürət də 4 ilər ixtisar gedər. 4, 4, 8 eləyir. I kvadratlar mənfi 1 deməkdir. Bu mənfi 1, bura mənfi 1, bura mənfi 1. Deməli 8 minus 2 eləyər. Buradan da 6 bölək. Hə, 6 bölək 5 o da 1 tam onda 2. Cavab olar Y variant. 67-ci sual. Burada deməli 2-ni biz bərabərsinin bu tərəfinə keçirərik. 3x minus 2 minus 2 böyük bərabər 0. Bunun məxrəci 1-dir. Ona görə ortaq məxrəc ilə 3x minus 2-nin özüdür. X plus 1 3x minus 2 2'ye vurarıq və çıxmad olduğuna görə bura çıxılar. Buradan 6x plus 4 olar və böyük bərabər 0. Buradan da x'dən bu
mənfi 5x eləyər. Mənfi 5x plus 4 bölək 3x minus 2 böyük bərabər 0. Bunu da hər tərəfi mənfiyə də vura bilərik. Sürət müsbət olsun deyə 5x plus 4 bölünsün 3x minus 2 kiçik bərabər 0 eləyər. Və aralıq olar, yəni ki, sıfırları 3-də 2-dən, bura 3-də 2, bir də mənfi 5-də 4. Və bizdən kiçik hissə, yəni bu hissədir. Belə intervaldan göstərsək, müsbət, mənfi, müsbət. Kiçik hissə də, yəni buranı göstərir. Bu parçada, yəni mənfi 4 bölək 5 ilə 2 bölək 3 parçasında ən böyük tam həll nə ola bilər? Yəni bu mənfi 0 tam neçədir? 0 tam neçədirsə də, bu da müsbət 0 tam neçədir? Yəni ən böyük həlli bunu yenidən həll edək. Yəqin hesab səhv yazdıq. Onda burada olar 3x minus 2. 2-ni bu tərəfə keçirəndə x plus 1 minus 2 çevrəndə 6x plus 4. Böyük bərabər 0. Buradan olar mənfi 5x plus 5. Buradan da 3x minus 2 böyük bərabər 0. Hə, burada sürəti hesab səhv yazmışıq. Onda hər tərəf mənfi 5-ə bölərəm. X minus 1, 3x minus 2 kiçik bərabər 0 olar. Deməli, aralıq oldu nə? 1 ilə 1-i 3-də 2-dir, 1-i də 1-dir. Yəni, intervalla göstərsək, müsbət, mənfi, müsbət, kiçik isə buradır. 3-də 2 ilə 1 parçası. Yəni, burada da ən böyük həll Y variantı 1 olar. Bu parçada ən böyük 1-dir. 68-ci sual. Burada hansı ədəd ən böyükdür? Deməli, üstləri eynidir. 1 bölək 5-dir hamısında. Üstlər eynidirsə, yəni bu 5-ci dərəcədən kök altda 7 deməkdir. 5-ci dərəcədən kök altda 5 deməkdir. 5-ci dərəcənin kök altda 9 və yəni belə-belə gedir. Buna görə üstlər eynidirsə üstlərə baxmırıq və kökün altındakı ədəd hansı deməli böyükdürsə o böyükdür. Deməli burdan böyük olan da D variantıdır, 9-dur. Keçdik 69-cu suala. Bunun törəməsini tapanda eşdirik x bərabərdir 2, vurarıq 3-ə 6x. 5-in törəməsi 0 edər. Bu da 6x edər. Yəni bu a üstü x-in törəməsi nəyə bərabərdir? X vurulsun a üstündə x minus 1 törəmə bu düsturla hesablanır. Yəni buradan aldıq. Eşdirik 2-ni də tapanda 6-nı vurarıq 2-yə 12. Cavab olar B variantı. 70-ci sual. Köklərinin kvadratları cəmini tapın. Burada V7-dən yazmaq olar ki, X1-dən köklər cəmi mənfi 3-ə bərabərdir. Köklər hasili isə mənfi 1-ə bərabər. Və bizdən köklərinin kvadratlar cəmini soruşur. Onda, yəni biz bunu kvadrata yüksəldərik. Hər tərəfi olar X1 kvadrat plus 2X1 X2 plus X2-nin kvadrat bərabər 9. Burada X1 X2-yə mənfi 1 yazsaq, əgər X1 kvadrat plus X2 kvadrat bərabər 9, bura mənfi 2 eləyər. Yəni, mənfi 1-i müsbət 2-yə vuranda mənfi 2, bu tərəfə də keçəndə müsbət 2. 9 üstə də 2 gələrik, 11. Cavab olar C variantı. Aha, 71-ci sual. Burada vuruqları ayırmadı. Sürəti əvvəlcə A minus B, A plus B kimi vuruqları ayırarıq. Yəni, bu hansı düsturdur? Budur. Sürəti də məxrəci də. Bu düsturla vuruqları ayırarıq. Yəni, 42 minus 12, bir dəfə də 42 plus 12. Məxrəcdə də 34 tam onda 5 minus 25 tam onda 5. Bir dəfə də 34 tam onda 5 plus 25 tam onda 5. 42-dən 12 çıxarıq. Bu eləyər 30, bu da eləyər 54. Bunu çıxarıq, 5-dər gedər vergüdən sonra, çünki 0 eləyir. Vergüdən sonra 0 da yazılmır. 34-dən 25 çıxarıq, qalar 9. Hangi bunu da toplasaq, deməli 0, 4, 5, 9, 10, 3 üstə 2, 5. Bir də yaddıydı, 60. Hesab səhv etmədim ki. Aha. Bunlar ixtisar getdi. Burada qaldı 2. Burada da 9
kaldı. Hə, bu buranı toplayanda 54 eləyir. Buranı 5 yazmışam. 54. 9 anda 54 keçsə 6 qalır. 6-yı da 2-yə böləndə 3. Cavab olar A variantı. 72-ci sual. Tam səthinin sahəsi S tam 96 verilibdir. Kubun oturacağının diagonalı tapın. Deməli, kubun tam səthinin sahəsi 6A kvadratına bərabər. Bu düstur var. Düsturdur. A kvadratını tapanda bura eləyər 16. A da bərabər 4 eləyər. Diagonalı tapın deyir. Yəni oturacağının. Kubun oturacağı biz bilirik ki kvadrat. Çünki bütün tillər bir-birinə bərabərdir. Ona görə bura 4. Bura 4-dürsə bunun diagonalı da... Yəni Pifaq oradan tapmaq da olar. D də bərabər, D kvadrat bərabər, 4-ün kvadrat, plus 4-ün kvadrat, 16, 16, 32 eləyər. D-ni də tapanda kökün altında 32, bu da 4 kökü altında 2 deməkdir. Cavab olur A variant. Bu çoxluqlar verilibdir. Əvvəlcə anan B-nin biz kəsişməsini tapaq. Anan B-nin kəsişməsi hansılardır? Burada deməli 6-dır. Sonra 8-dir, 9-dur. Bunlardır. İndi C-nin A və B-də kəsişməyən elementlərini tapaq. Yəni C-nin bu kəsişmədə olmayan elementlərini yazmalıyıq. C-nin bu kəsişmədə olmayan elementlər, yəni bu element, burada olmayan elementlərinə baxmalıyıq. Ona görə 6-nı yaza bilmərik. 8, 9, 9-u yaza bilmərik. Yerdə qalan deməli 2-dir, 3-dür, 7-dir, 6 və 9 olmaz. 10, 12. Bunların sayı neçədirsə endi onu göstərir. Yəni sayı da 3, 2, 5 dənə. Yəni cavab olur C. Endi bərabərdir 5. 74-cü sual. 2 sinus 6x, kosinus 6x. Bu düstur, belə bir düstur var ki, 2 sinus alfa, kosinus alfa bizə nəyə bərabər olur? Sinus 2 alfaya. Yəni biz buna görə yaza bilər ki, sinus 2-yə vurarıq buranı. 2 vurulsun 6x bərabərdir, kök altında 3 bölünsün 2. Sinus 12x də bərabər, kök altında 3 bölünsün 2, kök altında 3 bölünsün 2, sinus neçədə alır? Deməli, 12x də bərabərdir. Arx sinus kök altı 3 bölə 2, mənfi 1 üstündə k. Deməli, 60 dərəcədə pi böl 3-də alır. Pi vuz pi k. Hər tərəfi 12-yə bölərik. X də bərabər mənfi 1 üstündə k. K, deməli, pi bölək 12-yə bölsək 36, pi vuz pi k bölək 12. Bizdən bu parçasında neçə kökü var deyir. Onda deməli nə edə bilərik? K-ya 0 verə bilərik. K-ya 0 versək x bərabərdir. Demək pi bölək 36 olar. Bu aralıqda yerləşər birinci kök. İkinci. K-ya 1 versək əgər 1 versək. Buranı silək bir dəqiqə. Deməli pi bölək 36 bir kökü oldu. Pi bölək 36 bir kökü oldu. İkinci kaya deməli biz 1 verdik. 1 versək onda mənfi 1 üstündə x bərabər mənfi 1 üstündə 1 pi böl 36 plus pi k böl neçə idi? Pi k böl 12 idi. 12. Onda burada kaya 1 versək əgər yəni bura pi böl 12 eləyər. Pi böl 12. Deməli, mənfi pi böl 36-dan çıxarıq. 36, ortaq məxrəc olar 36. Bura mənfi pi, 36-yı da 12-yə bilər 3, 3 pi. Burada 2 pi böl 36, burada eləyər pi böl, ixtisar gedər 18. Deməli, pi böl 18 alındı. Yenə bu da bu aralıqda yerləşər. Yəni, bu şəkildə yoxlanılır. 2, bu birinci kökü, kökü oldu hələ ki. Üçüncü ilə yoxlasaq, əgər k bərabərdir 2 eləyər, cüt dərəcə, onda bura müsbət eləyər, yəni mənfi 1-in üstü. Onda pi böl 36-nın üzərinə 2 pi böl 12 gələrik. Ortaq məxrəc 36 olar. 36 pi pi luz 36-yı 12-yə bilər. 3-3-3-yə vuranda 6 pi böl 36, bu da 7 pi böl 36 eləyər ki,
Pi böl 36, yəni 180, demək 180-i 36-ya bölsək. 180-i 36-ya bölərik. Burada yer yoxdur. Deməli 180 36. 2 kökü var bilirik. Deməli burada 7 pi böl 36 idi. Pinin yerinə biz 180 yazsaq, əgər bura ixtisar getsə 5, 35 qalar. 35. Burada pi böl 18 də 180 yazsaq pinin yerinə, əgər dərəcəyə çeviririk də 10 dərəcə. Bu 0-dan 10 dərəcə eləyir. 0-dan 10 dərəcə aralıqda bu yerləşmə, ona görə olmaz. Və bu şəkildə yoxlanır. K-ya mənfi bir də qiymət verilsə, bir dəfə də onu yoxlayaq. Bu daxil olmadı. Deməli ancaq 2 kökü oldu, hələ ki 2 kökü oldu. Və K-ya bir dəfə də mənfi 1 versək, x bərabərdir mənfi 1-in üstündə mənfi 1. Arx sinus, deməli pi böl 36, pi plus pi ka böl 12 idi. İndi minus olur, çünki mənfi olur. Pi böl 12 eləyir. Bu mənfi 1-in üstündə mənfi 1 o demək ki, yəni mənfi 1, 1 bölək mənfi 1. Bu da mənfi 1 verər. Hər ikisi mənfi olanda toplanır yenə. Toplansa yenə mənfi 7 pi böl deməli 36 eləyər. Bu da dedi, tapmışdıq ki, mənfi 35. Mənfi 35 bu aralıqda heç vabşi müsbət qiymətlərdir. Ona görə bu yerləşmir, ola bilməz. Deməli ancaq 2 kökü var. 75-ci sual. BC verilib 18-dir. MN verilib 10-dur. Yəni bu hissə bu 10-dur. AC verilib 15-dir. BN parçasının uzunluğunu tapın deyir. Yəni bura x-dir. Bu hissə x-dir. Burada deməli MN AC-yə paraleldir. Yəni bunu biz şəkil daha aydın çəkək. Burada əgər bura 10, 15-dir və bura x-dir, bura 18-dirsə başqa rənglə göstərək. Bura bu bucaq alfa, hər iki, yəni bu üç bucaqda da, kiçik üç bucaqda da və böyük üç, ABC üç bucağında da var. Sonra bu xətt, bu xəttə paraleldir. Paraleldirsə bu bucaqlar buraya bərabərdir. Yəni bura betadırsa, bura betadır və bura da bu bucağa bərabər. Çünki paralel. Ona görə biz oxşarlıqdan yaza bilərik ki, x-in 18-ə nisbət, yəni bu üç bucaqda kiçik tərəf x-in, böyük tərəf 18-ə, bu üç bucaqda yenə kiçik 10-un 15-ə nisbət kimi yazmaq olar. Bunlar 5-ə ixtisar getsə 2, 5-ə getsə 3, bununla da bu getsə qalar 6. X-ə tapanda 6-yı vurarıq 2-yə, bu da olar 12. 76-cı sual, loqarifm adı. Deməli, əvvəlcə biz bu sonuncu mötəzəni həll eləyərik. Gördüyüm qədər ilə loqarifma 3 əsasdan 81-dir. Bu da loqarifma 3 əsasdan 3-ün üstü 4 deməkdir. Yəni, bu da bizə 1 verir. 4 də qarşıya gəlir, 4 qalır. Sonra loqarifma 2 əsasdan 4 qalır. Buna keçdik. Deməli, bunu da biz belə yaza bilərik ki, loqarifma 2 əsasdan 2-nin kvadratı. Bu da yenə bizə 1 verər. Bu da 2 qalır. Ən sonda isə loqarifma 4. Loqarifma 4 əsasdan 2 qaldı. Bunu da loqarifma 4 2-nin kvadratı deməkdir ki, bu da yəni 1 böl 2. Çünki bu 2 aşağıdasa 1 böl 2 qalır, qarşıya keçir. Loqarifma 2 əsasdan 2, bu da yenə 1 verdiyinə görə 1 böl 2, o da 0,5 deməkdir. Deməli, cavab olar 0,5. 77-ci sual. X-in hansı ən kiçik tam qiymətindən başlayaraq bu funksiyasının qrafiki o soxuna yuxarıda yerləşir. Deməli bu Y-in, bu da X-in qrafikidir. X soxu X soxudur. Deməli o X soxundan, yəni bu hissədə yerləşərsə əgər yuxarıda yerləşirsə bunun Y-i müsbətdir. Yəni buna görə 4x minus 17 böyükdür 0. X də böyükdür 17 böl 4. Yəni bu da nə deməkdir? 4 tam 4-də 1. İndi yəni bundan, bu da bu deməkdir ki, 4 tam 4-də 1-də müsbət sonsuzluğa hansı ən kiçik tam qiymət deyirsə, x də bərabər 5 olar.
Çünki sonsuzluğa doğru gedir. İndi buradan biz hər tərəfi kvadrata yüksəldərik. Yəni sinus alfa plus kosinus alfanı və kökaltı 2-ni kvadrata yüksəldərik. Bu da eləyər sinus kvadrat alfa. Bu eləyər sinus kvadrat alfa plus kosinus kvadrat alfa plus 2 sinus alfa kosinus alfa bərabər kök altı 2-nin kvadratı da 2 eləyər. Bununla bu elə bizə 1 verər. 1 eləyər. Buradan da 2 sinus alfa kosinus alfanı tapsaq əgər 2 minus 1 bu da 1 verər. Buradan da sinus alfa kosinus alfanı tapsaq 1-i 2-yə bölərik. Bu da 0 tam 10'da 5. Cavab olar 0 tam 10'da 5. Yetmiş dokuzuncu sual. Aha. Perimetri verilib 51'dir. P 51'dir. B'im verilib. B'im A, B'ye bərabərdir. Onda bura A desək. Burada A olar. C, M'de C diye bərabərdir. Onda bu paralelogram karşı tərəflər bərabər olduğuna göre bura A'dır. A'dır. Ve burada şart verir ki CM de C diye beraber. Ona göre burada A olar. Demeli buna göre bu M C D beraber yanlış bucaqdır. Onda bu bucaqlar alfadırsa burada alfadır. Bu A B M de beraber yanlıdır. Onda bura betadırsa burada betadır. Ve burada bura alfadırsa burada alfa olar. Çünkü daxili çarpaz bucaqlar birbirine beraber. Çünkü paralelogramın BC tərəfi AD tərəfinə paraleldir. Ona göre. Ve bura betadırsa burada betta olar. Çünkü yine çarpaz bucaqlar birbirine beraber. Sonra bucaq A'dan bucaq D'nin cəmi 180'e beraber. Çünkü paralelogram 2 karşı tərəfin cəmi 180. Buradan da 2 betadan 2 alfa 180'dirsə alfa plus beta da 90 olur. Yəni bu iş bucaq oldu 90 dərəcə. Deməli bizdən də AM-i verilibdir 15. Bura AM, yəni bunu ayrıqda çəkək. Bura perpendikulyar, bura 15'dirsə MD-ni tapın. Bura X'dir. Burada 2A'dır. Bura 2A'dır. Əvvəlcə biz indi bunun perimetrini tapaq. Perimetrdə verilib 51'dir. Yəni burada 2 alır. Bütün qarşı tərəflər yəni bura 2 aldığına görə AD də BC-yə bərabər. P-ni də tapanda hamısının cəmidir 2A, 2A, 4A. Bu alar da 6A. 6A bərabərdir 51. 3-ə ixsar getsə 2, 3-ə ixsar getsə 17. Yəni 2A bərabərdir 17 oldu. Deməli bunun yerinə 17 yazsaq x-i də buradan Pifaqordan tapa bilərik. X də bərabər kökün altı 17-nin kvadratından 15-in kvadratını çıxarıq. Yəni 289-dan 225 çıxarıq 64, ondan da 8 çıxar. 80-ci sual. Burada deməli A bu qara hissəni A qara hissəni göstərir. Yəni A bərabərdir nəyə? 3-ün üstü 6 vurulsun. Bir də bu tərəfdə var. 7-nin üstü 3-ə. B də bərabərdir. Deməli ağlı, qaralı, cızqılı, yəni bu hissədir ki, 3-ün üstü 4 vurulsun. 7-nin üstü, yəni bura. 7-nin üstü 7. C də bərabərdir. C də buradır. Yəni bir də bura. 3-ün üstü bu hissə 5-dir. 3-ün üstü 5. 7-nin üstü də 6-dır. Bunların indi əkobunun əbubuna nisbəti. Əkobu, yəni ki əkobunu tapmaq üçün hər birində böyük olanı götürməliyik. Yəni 7 üstü 6 böyükdür burada sürətdə. Və 3-ün üstü böyük olan. 3-ün üstü 6. Əbubda isə kiçik olanı götürürük. 3-ün üstü 4-dür. Bir də 7-nin kubudur. Bunlar ixsar gedər. 3-ün kvadratı qalar. Bunlar da ixsar gedər. 7-nin kubu qalar. Yəni 9-u da vurarıq. 7-nin kubu 343 eləyər. Bunu da artıq özünüz vurarsınız. Hesablamadı. 81-ci sual. 81-ci sualda
3 ardıcıl tək natural ədədlər. Məsələn, yəni 3 ardıcıl tək natural ədədlər 1, 3, 5-dir. Biri x-dirsə, digəri x plus 2-dir, digəri də x plus 4, yəni 2, 2 artır. Bunların cəminin 5-də 3 hissəsi, yəni vururuq 5-də 3-ə. Deməli, 5-də 3-ə vurub 70 tam 12-yə bərabər edirik. Və bu məsələnin quru 50-dir. Buradan 2x eləyər, 3x eləyər. 3x plus 6, buradan da 3 ortaq vuruq kimi çıxsa, x plus 2 qalar. Bunu da vurarıq 3 böl 5, bərabərdir 70 tam 12. Buradan da x plus 2 bərabərdir 70 tam 12. Deməli, böl 9, 3-dən 3-ün hasılı 9 eləyər, vurulsun 5. Bunlar elə ixtisar gedər, qalar burada. Deməli, neçə qalar? 7 dəfə 9, 63, 72-də də 7 tam 10-da 8. 7 tam 10-da 8-də 5-ə vurarıq. Deməli, 8, 45, 7, 35, üstə də 4 gələrik. Deməli, 39, bundan sonra da 0 yazılmır və 39 qaldı. X-də tapanda 39-dan 2-ni çıxarıq, X-də bərabərdə 37. Bizdən də böyük ədəd tapın deyir, böyük ədəd X plus 4 idi. 37-nin üstə də 4 gələrik, 41. Burada böyük yeri verifdir, 15. Yəni, bura oldu 15-dir. Kiçik yer də bu hissədir, bura. Yer də verilibdir, 9-dur. Buradan belə bir, əgər belə bir xət çəksək, bura 90 dərəcə olar. Çünki məsafət həmişə 90 dərəcə olur. Bu hissə hündürlükdür. Buranın hündürlüyü tapın, deyir. Buradan böyük yerdir. Yəni, buradan buraya tanda böyük yerdir. Çünki bu yarım kürədir. Yəni, yarım çevrə. Ona görə bu hissə də erdi. Bura da erdi. Və buradan bura da erdi. Hə. İndi buradan. Əvvəlcə biz bu hissəni taparıq. Bura bir x. Buradan x-i biz bu işbucağa görə Pifaqordan tapa bilər ki, deməli, x kvadrat bərabər kök altında 15-in kvadratı minus 9-un kvadratı. 15-in kvadratı 225 eləyər. Bundan da 81 çıxar. 144, ondan da 12 çıxar. X bura 12 tapdıq və R də, deməli, x plus h R-ə bərabərdir. X-i 12 tapdıq, 12 plus h bərabərdir. R-in qiyməti də 15 verilmişdir. H da tapanda 15-dən 12 çıxarıq, 3. Cavab olar 3. 83. Əvvəlcə mağazada kostyumla ayaqqabının birlikdə qiyməti 640 manat idi. Yəni, x plus y 640-dır. Və deməli, sonra həmin kostyum əvvəlki satış qiymətinin 20% qədər, ayaqqabıya isə əvvəlki satış qiymətinin 40% qədər endirim edildi deyirsəm, 100-dən 20-yi çıxarıq 80, onu da 100-ə böləndə 0,8x plus. Və endirim deyirsə, 100-dən 40 çıxarıq 60, onu da 100-ə böləndə 0,6y bərabər 484 olubdur. Endirimdən əvvəl kostyumun qiyməti neçə manatdır? Və məsələn, tərəflər sistemi qurmaqla həll edin. İndi burada, buranın hər tərəfi 10-a vursaq, 8x plus 6y qalar. Buranı da bizdən kostyum ayaqqabı y-dir. Bu ayaqqabıdır. Ayaqqabı y-dir. Kostyum da X dedik biz. Ona görə biz kostyumu soruşursa bizdən kostyum. Onda X-i saxlayaq, Y-i yox eləyək. Ona görə buranı 10-a vurarıq. 10-a vurarıq. Buranı da mənfi 6-ya vurarıq. Bura olar. Mənfi 6X minus 6Y bərabərdə 6-ya vursaq. 24, 6, 36, 2, 38, mənfi. Bura mənfidir. Aha, indi burada buranı da 10-a vursaq 8x plus 6y bərabərdir 4840. Bunları toplayanda y-lər yox olur. 2x də bərabərdir
Deməli 4840-dan mənfi 3840-ı çıxırıq. Bura qalar. Deməli 0, 0, 1000. X də bərabərdir 500. Deməli kostyumun qiyməti 500 oldu. 84 bu ehtimal məsələsidir. Axırda ehtimal tapın deyir. Çünki burada deməli 15 kartdan 5-inə A. Deməli 7-sinə B və qalanlarına isə C hərfi yazılaraq torbaya atılır. Bu torbadan geriyə qaytarılmadan ardıcıl ardıcıl 3 ədəd kart təsadüfi qaydada çıxarlarsa, bu kartlardan birincinin üzərində A, ikincinin B və üçüncünün C olması ehtimal hadisəsini ehtimal tapın. Burada deməli 15-dən 5 A-dır. Birinci 5-in 15-ə nisbətidir. Və ardıcıl çıxarılıb 15-dən 1 çıxarıq 14. Burada 14 qalar. B də burada 7-dir. Və C-ni tapanda yenə ardıcıl olduğuna görə bura 13 olar. Yuxarıda isə yəni qalanlarına C deyir. Ona görə biz 5-dən 7-nin cəmləyərik 15. Bu ümumi 15 kart. 15-dən çıxarıq. 5-dən 7-nin cəmli. Bu da olar C. Deməli 15-dən 12 çıxarıq 3. Bu 3-ü də buraya yazarıq. Yəni bura C hissəsi. Bu A hissəsi oldu. Bu B, bu da C. Bunlar ixtar gedər burada. 2 qalar. Bunlar ixtar gedər. İxtar gedər. Burada 3 qalar. 3-lərdə ixtar gedər. Deməli sürətdə 1/26. Cavab olar 1/26. 85-ci sual. S, A, B, C verilib 200-dür. B, M verilib. Bura 13-dür. Bura 27-dir. Onda tərəf münasibətinə görə bura olar 13S. Bura da olar 27S. Ümumi S, A, B, C 200-dürsə, yəni 13S plus 27S bərabərdir 200. Bunları da cəmləyəndə 50S bərabərdir 200. S də bərabər 4 qalar. A, M, B-nin sayəsini tapın deyir. A, M, B. Buradan da 13S idi. Yəni 13-ü də vurarıq 4-də. S-in qiymətidir 52. Cavab olar 52. Sağ olun.